Eldəniz Əliyev, ürək damar cərrahı. Doktor Eldəniz Əliyevin təhsili 1996-2002-ci illərdə Azərbaycan Dövlət Tibb Universitetinin müalicə profilaktika fakültəsində təhsil alıb. 2002-ci ildən Türkiyənin Ege Universitetinin Tibb Fakültəsində ürək damar cərrahlığı üzrə təhsilini davam etdirib və uzman doktor adını alıb. 2009-2012-ci illərdə isə İstanbulda bir neçə hospitalda ürək damar cərrahı kimi işləmişdir. Azərbaycana 2012-ci ildə qayıtdıqdan sonra Mərkəzi Gömrük Hospitalda çalışmışdır. Daha sonra Akademik Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzində Ürək Damar Cərrahlığı Şöbəsinin həkimi olaraq peşəkar fəaliyyətini davam etdirmişdir. Hal-hazırda Zəfəran Hospitalda Ürək Damar Cərrahı işləyir. Müxtəlif ölkələrdə seminarlarda iştirak edib, ondan çox elmi məqalənin müəllifidir. İştirak etdiyi kurslar 2015-ci ildə ABŞ-da, Texas'da, Houston şəhərində, Texas Heart'da aort cərrahiyyəsi kursunu keçib. Bundan əlavə Doktor Eldəniz Əliyev Rusiya, Türkiyə, Avropanın bir sıra digər ölkələrində elmi praktik konferans və seminarlarda iştirak edərək, beynəlxalq arenada öz həmkarları ilə informasiya və elmi bilik mübadiləsinə qoşulub. Doktor Eldəniz Əliyevin icra etdiyi əməliyyatlar aorta koronar şuntlama, mitral qapaq cərrahiyyəsi, aortal qapaq cərrahiyyəsi, anadan gəlmə qüsur cərrahiyyəsi, aort damar cərrahiyyəsi, aort diseksiyaları, aort anevrizmaları, aort damar tutulmaları, periferik damar cərrahiyyəsi. Eldəniz Əliyevin iş təcrübəsi. O, 2009-2010-cu illərdə İstanbulda JFK xəstəxanasında çalışıb, 2010-2011-ci illərdə Hospitalium xəstəxanasında ürək damar cərrahı kimi fəaliyyət göstərib. 2012-ci ildə Azərbaycana qayıtdıqdan sonra Mərkəzi Gömrük Hospitalda fəaliyyət göstərib. 2012-ci ildən Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzində çalışıb. 2015-2022-ci illərdə Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə klinikasında çalışıb. Hal-hazırda Doktor Eldəniz Əliyev Zəfəran Hospitalda ürək damar cərrahı olaraq fəaliyyət göstərir. Doktor Eldəniz Əliyevlə əlaqə. Zəfəran Hospital telefon 050 388 0508.